Azərbaycan Respublikası Konstitusiyasının 98-1-ci maddəsinə əsasən Azərbaycan Respublikası Milli Məclisinin buraxılması və növbədənkənar seçkilərin təyin edilməsi barədə Azərbaycan Respublikasının Prezidentinə müraciət edilsin. Sualı sonra, ben sözü sualı sonra verir. Siz niye yerinizde danıştınız? Burada çıxış edənlər hamısı dedi ki, daha da fəaliyyətini yaxşılaşdırmaq üçün biz indiyənə kimi, yəni parlamentdə elə bir şərait yaratmışıq ki, bir krizis yaranıbdır. Nəyə görə bu mümkünsüzlük sözü belə yazarsın? Bir tərəfdən deyirsiniz ki, sosial şəbəkələrdə, mətbuatda ədalətli olmayan fikirlər sürülür. Bu tərəfdən də özümüz həmən o məsələni deyirik. Söhbət ondan gedir ki, çıxış edənlərin hamısının çıxışında bu xüsusi qeyd olundu ki, biz işləmişik, cənab prezidentin fəaliyyətini dəstəkləmişik, heç bir, elə bir hal olmuyor ki, biz ona zidd getmişik, devletin maraqlarını nəzərə alaraq. İndi biz deyirik ki, yox, biz bacarmamışıq, biz pis işləmişik, yox, gəlin bunu buraxaq. Birinci buraxaq ki, yox, yeni parlament seçkilərinə gedək gəlin yazar. Vaxtından əvvəl, sağ olun. Arif müəllim, siz əvvəlki çıxışlara çox diqqətlə qulaq asmamısınız onda? Birinci məsələ qaldı, imkansız məsələsinin kökü oradan çıxdı ki, yeni Azərbaycan partiyası iştirak eləmək istəmir. Bu oca imkansızlıq deməkdir. Siz bunu başqa üçün qabul edin. Hamı çıxışlar fikrini dedi. Heç kim demədik, Milli Məclis işləmir. Onu siz deyirsiniz ki, Milli Məclis işləmir. Milli Məclis işləməsəydi, bir il ərzində 1700-dən qanun qabul edəməzdi. Sağ olun, qəbul edildi. Sabah Milli Məclisin birinci, sonuncu iclası, yəni plenar iclası olacaq, ola bilər. Amma qanunlarımız qalıb, sabah iclasdır.